Qubada ata oğlunu ürəyindən bıçaqlayaraq qətlə yetirib. Məlumata görə, dünən saat 19 radələrində 35 yaşlı Sərraf Vahabovun öldürülməsi barədə Quba rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla zərər çəkmişin atası, 65 yaşlı Nüsrət Vahabovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Sərraf Vahabova ürək nahiyəsindən bıçaqla xəsarət yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Həmin hadisə bu küçədə, Qarabağ küçəsi bu ünvanda baş verib, Sərxoş ata öz doğma oğlunu amansızlıqla qətlə yetirib. Məhrumun anası iddia edir ki, oğlu həyat yoldaşına Ramazan bayramında spirtli içki qəbul etdiyinə görə irad bildirib. Bu zaman tərəflər arasında mübahisə yaşanıb. Heykdə bu uşaq işləyirdi. Bu heykdə bir de bak, keç bak, qazıyırlar oranı. Qonşu heykdə su keçməsiyə, yağma atırlar, təzə kanalizasiyaya quşurlar. İki qardaş işləyirdilər. Uşaq əllərini yoğurdu. Atası mənə zəmbilimi alıb, geri qapıdan içəri. O kadar içmişdi ki bu. Dedi ki... Belki bir içim olur. Dedi ki... Mən içdiğimi qədərim bilirəm. Mən səni bir daha göndereceğim. Dedi ki, hara gönderirse bu sözdən əsəbləşdi. Çeşmnaz Vahabovanın iddialarına görə, həyat yoldaşı oğlunu üzərində gəzdirdiyi bıçaqla öldürüb. Mən bir də uşağı əli sinəsində qan axanda gördüm. Yani o dəqiqliğində görmədim. Mən istəyirdim ki... Su kesilince qablağı yuğum, eynimi değişim, keçim qablacağı yuğum. Uşaq çıxdı qaça-qaça pilgandan yuxarı girdi otağına. Otağına girdi uşaq. Dedi ki, mama ölürəm. Faktla bağlı Quba rayon prokurorluğunda cinayet işi başlanıb. Nüsrət Vahabov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayet işi üzrə istintaq araşdırmaları davam etdirilir.